Nazirlər Kabinetinin bugünkü qərarına əsasən iyulun 1-dən etibarən koronavirus pasport tələbi tətbiq olunan məkanlarda çalışan işçi heyətin müvəqqəti işə cəlb edilmiş işçilər daxil olmaqla azı 80%-nin koronavirus pasportuna malik olması mütləqdir. Oxu24.com xəbər verir ki, avqustun 1-dək birinci doza qeyd olunan vaksinasiya sertifikatı qəbul ediləcək. Avqustun 1-dən isə koronavirus pasportu tələb olunacaq.